44 günlük müharibədən sonra Yuxarı Tağavert kəndi Azərbaycan ordusu tərəfindən işğaldan azad olunmuşdu. Aşağı Tağavert, Qırmızı Bazar kəndləri düşmən tapdağı altında qalmışdı. Lokal xarakterli antiterror əməliyyatına qədər 3 il müddətində Ermənistan ordusu tərəfindən ərazi kifayət qədər çirkləndirilibdir. Yuxarı Tağavert kəndi ilə Aşağı Tağavert kəndini birləşdirən bu yol, hansı ki dayandığımız yerin hissəsində başladığımız ilk gündə bizim bura hansı ki göndərdiyimiz mina təmizləmə maşınına ilk günündə burada tank əleyhinə minanın partlayışı baş verdi. Yəni həmin mina partladığı ərazinin ətrafına baxış keçirilən zaman burada yolun sağ hissəsində, sol hissəsində Ermənistan istehsalı olan MON 50 tipli minaların gözlə görsənən formaları aşkar olundu tərəfimizdən. Qeyd etmək istəyirəm ki, düşmən burada relyefdən də kifayət qədər istifadə edibdir. Ərazi həm sıx meşələrdən ibarətdir. Kolluqlar, əhatə olunmuş otluq, bitkilər var ki, bu ərazilərdə düşmən özünə lazım olan səviyyədə çirklənmə işlərini aparıbdır. Sizə qarşıda təqdim edəcəyim mina var ki, hansı ki ağaca bastırılıb, istiqaməti vaxtilə Azərbaycan ordusu tərəfindən işğaldan azad olunmuş Yuxarı Tağavert istiqamətinə baxır. MON 50 tipli Ermənistan istehsalı olan minanın yaxınlığından tələməftil vasitəsilə digər hansısa minaya bərkidilmə işi aparılıbdır. Hal-hazırda həmin o tələməftil istiqamətində işlər aparılır. Yəqin ki, o tələməftilin sonunda da hansısa minanı biz aşkar eləyəcəyik. Anamanın mina təmizləmə dəstəsi Xocavənd rayonunun Yuxarı və Aşağı Tağavert kəndlərini birləşdirən körpünün üzərində bir ədəd Ermənistan istehsalı olan istiqamətləndirilmiş MON 50 minası aşkar etmişdir. Hal-hazırda əraziyə partlayış dəstəsi cəlb olunmuş, mina elektrik sulu ilə yerindəcə tərpədilmədən məhv olunacaq. Beş, 4, 3, 2, 1, patlayın!